Türbinizi salamlayıram. Hoş gördük, dəyərli izləyicilər. Yaxın gələcək üçün Cənubi Qafqazın beynəhəq siyasi iradə mərkəzləri arasında əsas rəqabət məkanına çevrilə biləcəyi qətiyən istisna deyil. Bu regionun tezliklə əsl nifaq alması, statusu qazanması ilə bağlı potensialı kifayət qədər yüksəkdir və belə bir güzəşsiz mübarizənin artıq başladığını biruzə verən real əlamətlər də qavarıq şəkildə nəzərə çarpar. Hər halda Qərb siyasi iradə mərkəzləri Cənubi Qafqaz regionunu tamamilə Rusiyanın təsir dairəsində buraxmaq niyyətində olmadıqlarını qətiyyən izlətmirlər. Çünki bu region yaxın gələcəkdə dünyanın ən önəmli nəqliyyat, kommunikasiya və iqtisadi ticarət əməkdaşlıq şəbəkələrinə sahib olma perspektivlərini öz üzərində birləşdirir. Məsələ ondadır ki, Azərbaycanın 44 günlük müharibədə qələbəsi bir çox önəmli dəyişikliklərə səbəb olub. Ona görə də Azərbaycanın ikinci Qarabağ müharibəsində qazandığı qələbəni sadəcə ərazi bütövlüyünün bərpa edilməsi ilə izah etmək yanlış olardı. Bu qələbə ümumiyyətlə Cənubi Qafqazda geosiyasi reallıqları təməldən dəyişib. Bütün bunları nəzərə aldıqda, regional münaqişənin artıq bir mənalı şəkildə yekunlaşdığını düşünmək də sadəlüyüylərdi. Yəni indiki halda Azərbaycan və Ermənistan arasında silahlı münaqişənin yekun nəticələrinin aydınlaşmasından danışmaq mümkündür. Bu iki qonşu ölkə arasında on illiklər boyu davam etmiş hərbi münaqişənin siyasi-diplomatik mərhələsi hələ irəlidədir. Çünki rəsmi Bakı böyük ehtimalla Azərbaycanın hərbi qələbəsinin yekun nəticələrini geosiyasi super güc və regional iqtisadi ticarət əhdaşlığın şərhsiz iradə sahibi statusları ilə möhkəmləndirməyə üstünlük verəcək. Bu isə deməkdir ki, rəsmi Bakı Azərbaycanın hərbi qələbəsinin geosiyasi, geo-strateji və geosiyasi mənfəətlərini nə Rusiyəyə, nə də Qərb siyasi dairələrinə buraxmaz və bu mərhələdə geosiyasi mübarizə hər an kövrək sülh müəddini poza bilər. Əsas asısə, rəsmi Bakının özünün bütün hədəflərinə tam çatmadan yekun sülh sazişinin tezliyinə imzalanmasına həvəs göstərəcəyini düşünmək sadəlövlüyü yardı. Hər halda rəsmi Bakı bütün regional nəqliyyat kommunikasiya xətlərinə və iqtisadi ticarət marşrutlarına Azərbaycanın şərhsiz nəzarət hüquqlarını kimsəyə güzəştə getməyəcək. Əlbətcə, bu prosesdə Türkiyənin də Azərbaycanın yanında yer alması rəsmi Bakının əlini daha da gücləndirir. Rəsmi Ankaranın Cənubi Qafqazda nüfuz dairəsini genişləndirməyə çalışmaqla Rusiyanın ənənəvi geosiyasi mövqelərinə şərik çıxması da Azərbaycanın regional hədəfləri ilə uzlaşır. Və bütün bunları yeni geosiyasi şərtləri təsvir eləmək baxımından ən önəmli faktor kimi də qəbul etmək mümkündür. Şpadogor mur ki, Cənubi Qafqaz uğrunda mübarizədə Qərbi ilk növbədə Avropa Birliyi təmsil edəcək. Avropa Birliyi ilə Rusiya arasında region uğrunda savaş gücləndikcə, hər iki tərəfin məs Azərbaycan ehtiyacı artacaq. Yəni hər iki tərəf rəqib üzərində üstünlük qazanmaq üçün Azərbaycanın dəstəyinə möhtac ola bilər. Bu isə müəyyən mənada rəsmi Bakının Avropa Birliyi ilə Rusiya arasında başlamış region uğrunda savaşda qalibi dəqiqləşdir əcəb orbitra çevrilmə perspektivindən xəbər verir. Hələliksə Avropa Birliyində, dünya höngü Amerika belə Cənubi Qafqazdan kənarda qalıb. Rəsmi Bakının 30 illik danışıqlar prosesini uğursuzluqla üzləşdirmiş Minsk qrupunu bloklaması Avropa Birliyini regiona yeni qapı açmaq məcburiyyətində buraxır. Üstəlik, regional təhlükəsizlik üzrə vasitəçilik rolu olmayan Avropa Birliyinin ənənəli demokratik islahatlar pacidi də artıq işə yaramadığından, fərqli faktorların ön plana çıxarılması lazım gələcək. Bu baxımdan Avropa Birliyinin Cənubi Qafqazda regional oyunçuya çevrilmək üçün iqtisadi ticarət alətləri hərəkətə gətirməli olacağını düşünmək olar. Çünki iqtisadi ticarət alətlərinin sürətlə gətirilməsi Avropa Birliyinə müəyyən istiqamətlər üzrə ciddi üstünlüklər qazandıra bilər. Bu Avropa Birliyinə Cənubi Qafqazda Rusiyanı küncə sıxışdıra biləcəyi ən önəmli faktordur. Çünki Rusiyanın bu regionda iqtisadi ticarət faktorları üzərindən geniş maneə verələmə imkanları yoxdur. Rusiya yalnız hərbi-siyasi faktorlara güvənə bilər. Halbuki hazırda Cənubi Qafqaz və region ətrafı dövlətlər üçün hərbi deyil, məhz iqtisadi-ticarət alətlərinin hərəkətə gətirilməsi ilə maliyyə qaynaqlarının yaradılması daha cəlbedicidir. Üstəlik hərbi faktorlardan fərqli olaraq iqtisadi-ticarət alətləri doğru istifadə olunduqda regional münaqişələrin həllini sürətləndirə bilər. Bütün bunları nəzərə aldıkda Avropa Birliyinin regionda cicərayan elyan proseslərdə iştirakına istənilən halda ehtiyac olmamış deyil. Ancaq bu qurumun regiona qayıdışında siyasi xarakterli manevrlər yol verilməzdi və hətta regionun qapılarını Avropa Birliyinin üzünə qapalı saxlaya bilər. Məsələ ondadır ki, Avropa Birliyi regionda özünə yeni cığır açmaq niyyətində ciddi idisə, münaqişə tərəflərindən hər hansı birinin yanında yer ala bilməz. Deməcli bu qurum öz siyasi hədəflərini istənilən halda iqtisadi ticarət faktorlarının arxasında tutma olacaq. Bu Azərbaycanın liderlik elədiyi region ölkələri ilə yanaşı Türkiyə və İranında maraqlarına cavab verə bilər. Bütün bunlar onu göstərir ki, Avropa Birliyi Cənubi Qafqazda Rusiyanın hərbi siyasi faktorlar üzərindən rəqabət imkanlarına sahib deyil. Üstəlik Azərbaycan da belə manevrlərə şans tanımaz və bu halda üstünlük Rusiyanın tərəfində qala bilər. Ancaq Avropa Birliyi digər müxtəlif sərmayə paketləri və iqtisadi ticarət əməkdaşlıq təklifləri ilə gəlməyə çalışarsa, bu Rusiyanı çətin vəziyyətə salar. Xüsusilə də regional supergüc olan Azərbaycanın dəstəyi Avropa Birliyinə regionun qapılarını açıla bilər və adətən barmağı həmişə silahın tətiində olan Kreml Avropa Birliyi ilə iqtisadi ticarət faktorları üzərindən rəqabətdə Rusiyanın məğlubiyyəti ilə barışma olurlar. Hörmətli izləyicilər, Rusiya sülh məramlı kontingentinin hərbiçiləri bütün xristiyan dünyasının böyük bayramı olan Məsihin mövlud gününün qeyd olunması ərəfəsində müşahidə məntəqələri və Laçın dənizi vasitəsilə 2000-ə yaxın texnikanın dağlı Qarabağ-a təhlükəsiz daxil olmasını təmin ediliblər. Moderator az xəbər verir ki, yanvarın 4-də Moskva vaxtı ilə gecə saat 3:00-da Rusiya Müdafiə Nazirliyinin rəsmi saytında yayılmış məlumatda belə deyilir: İlç baxışdan belə təəssürat yaranır ki, Güyər Ermənistan-Azərbaycan sərhədindən keçən minik və yük maşınları Rusiya hərbi kontingentinin Laçındakı postunda dəqiq yoxlanır. Amma əsl gəncəhlilik söz gedən xəbəri əlavə edilmiş video görüntüdən bəlli olur. Ermənistandan gələn mini avtomobillərinin sürücülərinin sənədləri ötəri yoxlanılır. Yürək yelləri açılır və aral dan baxılır. Üç avtomobillərin, kamazların, tırların yalnız sürücülərinin sənədlərinə gözlə baxılır. Kuzovları isə qətiyyən yoxlanılmır. Belə çıxır ki, Rusiya hərbçilərinin Ermənistandan Azərbaycanın Qarabağ torpaqlarına, Xankəndinə, Xocalıya nə daşıdığı maraqlandırmır. Deməli, Ermənlər torpaqlarımıza nə istiyirlər daşıyırlar və təbii ki, belə nəzarətsizlikdən yararlanaraq separatçı terrorçu hayalar Qarabağdakı, həmçinin Şuşanın 36 kəndi və bir qəsəbəsindəki, eləcə də Çix zirvələrindəki Xankəndi, Xocalı, əskərən Ağdələy, Xocavət və sər ətrafındakı hərbi postlarına silah sursaq da, artilleriya qurğularda hissə isə sökülmüş vəziyyətdə raket dapara bilərlər